Salam əlbəttə kanal izləyiciləri. Bu günəm mən Simazadır qəsəbəsində Akim Abbasov küçəsində 569 nömrəli marşrut xəttimiz üzərində üç otaqlı evimizə mən sancı edirəm. Evimiz çox sərfəli qiymətə satışa çıxıb. Üç otaqlı 485 e, da 48500 manatda satışa çıxılıb. Sözsüzdir, azlıq gözəl endirim olunacaq. Evimizin, eee, qoşa daşdan inşa olunub, kəməli betonu tam qaydasındadır. Evimiz üç otaqdan ibarətdir. Buradan evin giriş qapısıdır. Sol tərəfdə bir yataq otağıdır sanitar qovşağıdır və burada bir yataq otağıdır. Onu da göstərdim isə. Və burada isə solda isə qonaq otağı və mətbəximizdir. Mətbəx də təəssüfən genişdir. Gördüyünüz mətbəx Nə bilə bilərdən səbəblərdən razı olsun. Qor, Qazı, su, soba, qaz narətməyə olar. Qazlı su, işığı, mərkəzi kondensat bunlar hamısı tam qaydasındadır. Pəncərəsin qarşısını kəsən bir maneə yoxdur. Boşa şeyləndözdə onu xatırladım sizə. Kombi sistemi çəkilib, hazır vəziyyətdə. İsti, soyuqsu, qaz xətti, elektrik xətti hamısı çəkilib mətbəximdə. Hündürlüyü 3 metridir. Yuxarı çorlupol olması üçün vurulub. Sağda isə evimizin qonaq otağıdır. Qonaq otağının qarşısını kəsən bir maneə yoxdur. Pəncərəsi birbaşa yola baxır. Belə bir gözəl evimizin qonaq otağı var. Qiymət çox sərfəli bir qiymət satışa çıxıb. 48.000 manata satışa çıxıb. Sözsüz ki, real alıcıdan endirim olacaq. Sənədləri bir başın aparıq, alıq-satqıdır. Bura isə evimizin ikinci otağıdır, yataq otağıdır. Sonuncu otağı da dəqiqədə mən təqdim edəcəm. Bax, belə bir gözəl bir evimizin yataq otağıdır. Pəncərəsinin qarşısını görədə bizə kiməsən bir məna yoxdur və sonunda sonuncu yataq otağına tanış edim sizə. Bura isə sonuncu yataq otağıdır. 3 otaqdan ibarət, keçmə pol taxtasıdır. Lakaq, şüpov pasxamlı var, damburlar hamısı. Moş aboylardır, yuqulan aboylardır. Və sonunda sanitariya-vəbəxana ilə tanış edim sizə. Bura isə bizim sanitariya-vəbəxana odur. Stepolla təsils olunub, bütün avadantlar qoyulub, oyun təhazıdır. Ə məa qasadə gücləsinə kimi qoyulub, duş almaq üçün qoyulub. Yuxarısında 500 litrli su çəni də mövcuddur ki, burada. Yəni əlavə olaraq 500 litr su səni qoyulub ki, hər ehtimalda su kəsilsə belə 500 litr su səmimiz əlavə olaraq qalır. Xəyətini görürsünüz, bir maşının xəyəti var. Burada pompi sistem yeri hazır vəziyyətdə çəkilib, e, qaz xətti və elektrik xətti kimi çəkilib. Evimizin havalandırma sistemləri kimi hazır vəziyyətdədir. Buradan da padvanla girişdir. Padvanı da mən sancıdım. Yəni görə Baxın ki bax, pərləndir istifadə etmirəm ola və yerdə qurudu, yəni nəmşəkən olmadan bir zonadır. Əlavə məlumat üçün zəhmət olmasa kanalımıza abunə olmağı və bəyənməyi unutmayın ki, yeni saçlar çıxana bilən birinci növbədə siz tanış ola biləsiniz. İnşallah ev olmayan insanlar Allah təala belə görərlər, xeyrət etsin.